Yanvarın 31-də Azərbaycan Milli Akademiyasının Riyasət Heyəti və AMİA'nın Gənc Alim və Mütəxəssislər Şurasının birgə təşkilatçılığı ilə 2 fevral Azərbaycan Gəncləri Gününə həsr olunmuş tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan akademik sahibi Bəyli, Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə müstəqil Azərbaycan dövlətinin güclənməsi, möhkəmlənməsi və inkişafında gənclərin rolunun daha da artırılması, onların ölkəmizin ictimai-siyasi həyatında daha da yaxından iştirakının təmin edilməsi məqsədilə 1996-cı il fevralın 2-sində Azərbaycan gənclərinin birinci forumunun keçirildiyini və bundan irəli gələrək 1997-ci ildən etibarən həmin tarixin ümumili liderin sərəncamı ilə Gənclər Günü kimi qeyd olunduğunu söyləyib. Ulu Öndərin gənclərə göstərdiyi yüksək diqqət və qayğının Prezident İlham Əliyev tərəfindən də uğurla davam etdirildiyini bildirən akademik sahibi Bəyli, dövlət başçısının rəhbərliyində ötən müddət ərzində Azərbaycançılıq ideologiyasının işığında Prezidentinə, dövlətinə, xalqına sadiq təhsilli və vətənpərvər gəncliyin formalaşdığını söyləyib. Akademik sahibi Bəyli, AMİA'nın Gənc Alim və Mütəxəssislər Şurasının təşəbbüsü ilə gənc alimlərin müxtəlif layihə və tədbirlərə, yay düşərgələrinə cəlb olunduqlarını, xarici ezamiyyətlərə göndərildiklərini bildirib. Qeyd edib ki, cari ildən etibarən Gənclər və İdman Nazirliyi ilə birgə təşkil olunacaq yay düşərgələri akademiyanın prioritet elmi istiqamətlərini əhatə etməklə həyata keçiriləcək. Akademik sahibi Bəyli həmçinin elmi məktəblər ənənəsinin davam etdirilməsi və yeni elmi nəsillərin formalaşdırılması məqsədilə doktorant və dissertantlara göstərilən diqqət və qayğının artırılmasının vacibliyini vurğulayıb. Azərbaycan elminin gəncliyinin Prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban xanım Əliyevanın ölkəmizin inkişafı uğrunda atdıqları bütün addımları dəstəklədiklərini, dövlətimizin tapşırıqlarını həyata keçirmək üçün var qüvvələri ilə bundan sonra da çalışmağa davam edəcəklərini söyləyib. Sonra ölkəmizdə elm sahəsində fəaliyyətinə görə fərqlənən Milli Aviasiya Akademiyasının müəllimi, texnika elmləri üzrə fəlsəfə doktoru Rövşən Əhmədova, ilin qalib gənc alimi və akademiyanın ictimai həyatında fərqlənən bir sıra gənclərə isə ilin gənc alimi mükafatları təqdim olunub. Daha sonra tədbirdə AMİA'nın Gənc Alim və Mütəxəssislər Şurasının sədri, kimya üzrə fəlsəfə doktoru Elmir Babayev Azərbaycan elmi gəncliyi nailiyyətlər və perspektivlər mövzusunda məruzə ilə çıxış edib. Elmir Babayev çıxışında bildirib ki, ötən müddət ərzində Ulu Öndərin və Prezident İlham Əliyevin gənclərə göstərdiyi diqqət və qayğı, bu sayədə atılan addımlar, verilən qərarlar və imzalanan sərəncamlar sayəsində Azərbaycan gəncliyi ölkənin aparıcı qüvvəsinə çevrilib. O qeyd edib ki, həm Milli Elmlər Akademiyasında, həm də respublikamızın müxtəlif elm və təhsil müəssisələrində çalışan gənclər ölkəmizi beynəlxalq arenalarda uğurla təmsil etməkdədirlər. AMİA'da yüksək ixtisaslı və peşəkar gənc tədqiqatçıların elmi kadrlarının hazırlanması istiqamətində mühüm addımların atıldığını deyən Natiq, gənclərin onlara yaradılmış imkanlardan faydalanaraq tədqiqat işlərinin nəticələrini nüfuzlu Web of Science və Scopus platformalarında indeksləşən jurnallarda çap etdirdiklərini bildirib. Gənc alimlərimiz Qarabağın rəqəmsal çağın tələblərinə uyğun yaşıl texnologiyalar əsasında yenidən qurulmasında, dünyaya enerji və transportasiya sənayesində ölkəmizin verdiyi töhfələr öz yeni yaradıcı elmi fikirləri, enerjisi və fiziki imkanları ilə əllərinə gələni etməklə dəstək olmağa hazırdılar deyə Elmir Babayev söyləyib. Milli Aviasiya Akademiyasının elmi işlər üzrə prorektoru AMİA'nın müxbir üzvü Afiq Həsənov isə çıxışında ölkəmizin gələcək inkişafı üçün yüksək ixtisaslı kadrların hazırlanmasının vacibliyini bildirib. Tədbirdə həmçinin çıxış edənlər akademiyada gənclərə göstərilən diqqətdən, onların inkişafı istiqamətində atılan addımlardan və həyata keçirilən layihələrdən danışıblar. Leyli Namiqqızı, Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.